Bakı Hərbi Məhkəməsində 9 aya yaxındır ki, Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin rəisi Mövlam Şıxəliyev və digər 3 polkovnikin cinayət işi üzrə prosesi davam edir. Açıq elan olunan proses faktik olaraq qapalı keçirilir. Hakim Elbəy Allahverdiyev, Bakı Hərbi Məhkəməsinin sədri Həbib Həsənov qanunsuz olaraq jurnalistlərin prosesdə iştiraklarına imkan vermirlər. Ötən müddət ərzində azadlıqda olan təqsirləndirilən şəxslər Vüsal Ələkbərov, Yasin Məmmədov və Sahib Ələkbərov da mətbuat nümayəndələrindən kənar gəzməklə bir çox hallarda qaçmaqla onlara yönəlik olduqca ciddi ittihamlarla bağlı suallara cavab verməkdən yayınırlar. İyunun 21-də mətbuata şərt olaraq MTN işə adlandırılan prosesdən sonra da belə olub. Əməkdaşımız Elşən Məmmədəliyev Sahib Ələkbərova yaxınlaşaraq suallar ünvanlamağa çalışıb, Sahib Ələkbərov isə tərbiyəsinə uyğun davranaraq suallara cavab vermədən əməkdaşımızı təhqir edərək Bakı Hərbi Məhkəməsinin inzibati binasına qaçmaqla kameradan yayınıb. Bundan sonra məhkəmə sədri Həbib Həsənov binadan çıxaraq jurnalistlərdən məhkəmə binası önündən uzaqlaşmalarını tələb edib. Həbib Həsənov açıq məhkəmə prosesinin qapalı keçirilməsinə münasibət bildirməkdən isə yayınıb. Salaməlik sahib mənim. Məhkəmə prosesi ilə bağlı açıqlama verir zəhmət olmasa. Biz elə işimizlə məşğuluq. İşinlə məşğuluq. Tərbiyəsiz ağzına gələn gedir yazırsan məhkəmə qədər. Elə belə oldu. Şöyrək burdan əksin. Məhkəmə ilə bağlı açıqlama verin də. Prosesdə nə baş verir? Normal.